Azərbaycan və Çində ölkələr arasında əlaqələrin tarixlərini araşdıracaq mərkəz yaradılacaq. Bununla bağlı Çinin Dünya Tarixi İnstitutu ilə Azərbaycanın Tarix İnstitutu arasında müqavilə imzalanıb. Bu münasibətlərimiz daimi olacaq. Razılaşmaya əsasən mərkəzlərdə iki ölkə arasındakı qarşılıqlı əlaqələrin tarixi qədimdən müasir dövrədək tədqiq olunacaq. Çinin Dünya Tarixi İnstitutunun direktoru Wang Chaoguang bildirib ki, Azərbaycan və Çin dost ölkələrdir. Qədim İpək yolu iki ölkənin xalqları arasında dostluq münasibətlərinin əsasını qoyub. O bildirib ki, Çin-Azərbaycan əlaqələrinin tarixinin araşdırılması yeni faktları üzə çıxaracaq. Onun sözlərinə görə Çin mənbələrində Azərbaycan və Xəzər dənizi barədə əhəmiyyətli məlumatlar var. This is our first time here. Bu bizim bura ilk səfərimizdir və Azərbaycan tarixi haqqında daha çox şey öyrənməyə ümid edirik. Biz öz institutumuzla Azərbaycan Milli Elmlər Akademiyası arasında əməkdaşlığı daha da genişləndirmək istəyirik. İndi Azərbaycan və Çin arasında daha yaxşı əlaqələr mövcuddur. İnanırıq ki, bizim institutlarımız arasında əməkdaşlıq da genişlənəcək. İmzaladığımız sənəd gələcəkdə bu əlaqələri daha da inkişaf etdirmək nəzərdə tutur. For the cooperative works in the future. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun direktoru Yaqub Mahmudov bildirib ki, müqavilənin əsas mahiyyəti iki ölkə arasında qədim əlaqələri dirçətməkdir. Eyni zamanda Çində Azərbaycan tarixi haqqında kitablar çap olunacaq. Çin xalqı kimi Azərbaycan xalqı da böyük xalqdır. Yəni onlar kimi biz də dünya sivilizasiyasının beşi başında duran dövlətik, xalqıq. Biz dünya mədəniyyətinin yaradılmasını onların yanaşı iştirak etmişik və bizim mühüm rolumuz olub. Dahi şəxsiyyətlərimiz olub. Ona görə də biz əllə verib qədim mədəniyyəti olan xalqlardan ikisi kimi, yəni Çin və Azərbaycan xalqı müasir dünyaya bildirəcək ki, bugünkü dünyadakı sivilizasiyanın kökündə biz dururuq. Mənim üçün ən qiymətli məsələlərdən biri qədim Çin mənbələrində Azərbaycan tarixi, Türk xalqlarının tarixinə dair çox qiymətli mənbələr var. O mənbələrə açarı ələ keçirib, açarımız olsun, o mənbələrə yol tapaq və Azərbaycan tarixini o istiqamətdə də araşdıraq. Tədbirdə qeyd olunub ki, yaxın vaxtlarda Tarix İnstitutunda Azərbaycan-Çin əlaqələri tarixindən adlı kitab nəşr olunacaq. Kitabın müəllifləri hər iki ölkədən olan tarixçi alimlərdir. Sürəyə Quliyeva, Seymur Quliyev, CBC.